TikTokda şaftalı ilə bağlı bir resept görmüşdüm. İndi onu yoxlayacağıq. 2 dənə şaftalı götürdük. Burada işimi görəndə bu qız da hara çıxıb? Şkafa. Altdan şaftalları belə düzürük. Karamel hazırlayırıq. Su tökən kimi dayanmadan qarışdırırıq. Eləyirəm. 3 yumurta qırırıq. 4 xörək qaşığı peso. Düş, düş buradan. Vanil. Süd, yağ, un, qabartma tozu. Bir də qoz yox idi, ona görə badam blenderdən keçirirəm. Qısa 40 dəqiqə bişdi. Finish. Hazır. Şöyle Düzdən düzü yoxsa? düzü. Biraz istidir. Soyusa lap əla olacaq.